Deməli, saat... Bax, elə xoruzumuz banladısa, deməli, saat 13:45 dəqiqəni göstərir. Bizdə xoruzlar, bax, saatı bu cür göstərir. Çünki deyir ki, ay mətanət, 5 gəlin başladı. Təşəkkür edirəm. Təsdiqləyir mənim sözlərimi. Necəsiz, qızlar? Yaxşı olun, mən bir tamaşaçılarımızdan da soruşum. Siz necəsiz? Deyin, ay mətanət, bu istədə necə olacaq? Amma istəyə rəğmən evimizdə, deyir, oturub, sərin-sərin, belə kondisionerin altında 5 gəlinə baxırıq. Tək evdə deyil. O gün mənə şəkil atıblar WhatsApp-da, hətta kafelərdə, restoranlarda, hətta insanlar bu vaxtı artıq nahar edirlər. Ofislərdə, idarələrdə 5 gəlinə baxanların sayı çoxdur. Niyə? Çünki bura maraqlıdır, hər dəfə də soruşurlar. Oy, o qızlarla necə yola gedirsən? Ay, qızlar, indi siz deyin, mən sizlə necə yola gedirəm, deyin. Siz bizlə yaxşı yola gedirsiniz. Bəs sizlə biz gedir. Biz bir-birimizdən yaxşı yola getmirik, çünki rəqibik ona görə. Oba, bəli, siz rəqibsiz. Oyun demişkən, elə oyun kimi bir yarışımıza başlayırıq. Yarışın məqsədi nədir? İki sahəyə, deməli, samanlıq düzülüb. Bura bir ikinizin sahəsi, bura ikinizin sahəsi. Və verilən müddət əslində yox. Kim tez bitirdi? Burada nə müddət olacaq ki? Kim öz sahəsini tərtəmiz, gözü süpürgə də verilib. İkiniz doldurun, aparın. O boşaldıb gətirincə A məntəqəsindən, B məntəqəsindən digəriniz tez-tez-tez topalayın ki, araba gəlincə bir də doldurasınız. Yəni, elə-elə-elə-elə görək yarışın öhdəsindən hansı komanda gələcək. Yoxsa arabaya dolduracaq? Arabaya doldurmayın. Kloklara, daha doğrusu o zibil torbalarına doldurursunuz, aparırsınız. Cırıla bilər. Yəni, ora, elə bilsin necə, torbaya doldurursunuz, arabaya qoyub aparırsınız. İndi çatmaya da bilər, dağla da bilər, yırtıla da bilər. Bax, bu məqsədlə araba sizə kömək olacaq. Bir-bir-bir-bir. Siz onun daşıyın, mənəcə fərq yoxdur, amma bir-bir daşırsanız daha yaxşı olar. Yoxsa elə tez bitər. Belə, bunlar əlimə yapışır. Götürün də, biri düşdü, elə o sənin olsun. Buyur, buyur. Aha. Komanda bir. Kamir. Aa, yenə düşdü bu. Mənə düşdü. Belə, Kabirsən. Neçəsə, K2-yəm. Sənsən? K2-yəm. Rəqib heç də yola getməyən komanda olacaq bu. Necə qorxa-qorxa açırdım kağıza. Al, belə bildim, ay, günlə düşmüşəm. Elə, mən səninlə düşdüm. Elə, qorxa bəqir. Kaka-ki, kimdir? İndi deyim, su daşımaq kimi olmasın da. Çünki bu hərəkətdədir və sən də biraz nəfəs almaqda problem çəkirsən. İndi baxın, köməkləşin. Yaxşı? Hazırıq. Hazırıq, Mətanət xanımı, hazırıq. Bizim qızlar hazırdırsa, onda start verməyə dəyər. Atıcını onu da apararsan. Onu da aparar. Hə. Boşdur. Mən cümlə qoymuşdum. Hadi bakalım. Kolay gəlsin, qızlar. Bu başdan başlayırıq da. Çöllən yığın. Bu başdan başlayırıq. Nəylən yığırsınız? Yığın. Aytən, arabanı da gətir bura. Allah. Arabanı da bura. Arabanı boşaldı deyərsən, arabanın içini də dolduraq. Yox, elə doldurmaq olmaz deyirlər. Niyə olmaz ki, olar? Necə istəyir, kulok cırılsa, nə hara dolduracaq? Həyətə, onda sən şeyə bunda parın. Gətir, bunu yığıram mən.
dolayı, gəl dolayı, həsri basma dolan gəl. Süpürmüşəm sarayı, həsri basma dolan gəl. Hoppa! Həh, nəyə nədir? Bəh, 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 bəh! Bəh, bəh, acıq, acıq! Süpürmüşük sarayı, təmizlədik samanı. Doğduqlar, qazanlar. Parkovka deyiləyim. Onun arabası var. Hə, kim? Niyə təmizləyənmədiniz? Toz bir yandan, isti bir yandan. Çəki də bir yandan. Tozu da qoyaq bir kənara, istini də qızım. Çəki çox önəmlidir. Çünki əyilib qalxanda ürək qatıdır, qara ciyərdir. Bunlarda hamısı da piyləmə gedəndə insan rahat hərəkət edə bilmir. İki mərtəbəni belə pləkənlə də qarxa bilmir. Ona görə də yenə deyirəm ki, cavan qızsan, yəni fikir ver orqanizmivə. Bax, şunu yığa bilmirdi, sən yığardın. Yığıb aparın, pəs enerjimi alın. Bəs niyə bunların enerjisini... Siz nə yiyirsiniz ki, sər-sər? Yağ, qaymaq, bal, bəlkə, qaşqaldaq, deyədim mənə. Vəfalət xanım, burada bir şey yeməklərin hamısından yiyib küc yığmışam. Eləmi? Bəli. Nə olar? Olsun. Komanda şəklində Aytənin artıq ürəyə gedib istidən. Komanda şəklində qızlarımız yarışdı. Aytən və Günel iki güclü rəqib bu dəfə birləşib bu iki qızı belə deyək də heç nə mat elədi. Şahmatda belə olur da. Şahı yıxdı və mat elədi. Bu yarış elə bir yarış idi ki, biraz cədliyi tələb edirdi. O cədliyi də məndə alınmadı. Düzdür, Səbinə ilə mən biraz əziyyətli iş olsa da yığdıq, bacardığımızı elədik, amma onlar birinci qutardılar. Bəlkə də ən yaxşısı elə onların qutarması idi, çünki mən bu işin öhdəsindən gələ bilmərəm. İki dəfə idi də belə bir iş görürdü, həm də aparıb gətirmə, daşıma mənlik deyildi. Aygün mənim rəqib komandam idi hər zaman, yəni heç bir zaman bu oyunda biz yola getmirik. O da ki, bu oyunda elə bilindi ki, iki qoçun başı bir qazanda qaynamaz. Biz ikimiz də elə güclü rəqibik burada qızlara. Aygünlə Səbinə biraz ləng hərəkət edirdilər, yavaş hərəkət edirdilər. Aygün öz də bildirdi ki, mənim ürəyimdə problem var, amma nə qədər olursa olsun, Aygün zatən bu oyuna başlayandan da hər bir işi ləng həyata keçirdir. Hətta dünənləri su yarışında da belə mən onunla bərabər olanda uduzdum. Məndən bu qədər. Deməyə sözüm yoxdur, çünki qalibiyyət bizik. Beləliklə, Bolmartdayıqsa, deməli, yarışımız davam edir və bu dəfə komanda şəklində paylaşdıracaq bu yarışı. İndi kim kimdən yarışacaq məlum deyil, amma ümumilikdə biz belə qənaətə gəlirik ki, bir nəfər dayanacaq burada, digər isə gedib bir ədəd yumurta gətirəcək. Yox, bir ədəd yox, bunu dolduracaq. Bir ədəd nə idi? Alışmışıq bütün oyunlarda bir dənə. Dolduracaqsınız qızlar, biriniz gətirəcəksiniz, digərinə təhvil verib. Da buradan yox, o qızlar kimi. Belə eləyib getmirsiniz, gətirirsiniz, yaxınlaşırsınız ya da sən gedib bu tərəfdən almayacaqsan. Bax, burada. Elə olsa, geri qayıdacaq. Yəni, hər şey qayda qanunla olmalıdır. Və qablaşdırırıq, qoyuruq kənara. Nə demək istəyirəm? Yarış başlamazdan, start verilməzdən öncə bu üç qız bu yazıq Aygünə qarşı, belə deyək də, əməli başlı təbliğata başlayıblar, özü də əks təbliğat. Niyə bu qızı istəmirsiniz? Nədir, nə? Mətən tamam, mən istəyirəm, nə istəyirəm? Çünki çürümək istəyirəm. Görmək ki, başa düşməm, bir dəqiqə, nə çürümək? Mətən tamam, rəng işləyirək ona görə. Niyə qaşı indiski oynuyor? İndiski oynayanlar nə rəng işləyir? Ön şaqlarda gülür. Siz biləsiniz ki, bu necə indiski oynuyor? İndiski oynayan necə rəng ola bilər? Dünən hopstop oynurdu, o necə rəng ola bilər? Qızılab təkliyibləri. Sən gördün, qaça bilmirsən, bir də işarə elə, mən sənin yerivə qaçaram. Yaxşı, püşk gətirik. Fala baxıram, püşk atıram. Beləliklə, kim, kimlə yarışacaq bugün? K2. Elə arzum idi, Allah sənə qurban olum. Starta durursan?
Yumurtanı sındırmırsan, səliqəli gətirirsən, bura çatdırırsan və qaçırsan. Başqa yerləri? Yəni, qaçan o olacaq. Tutan sən. Sizdə qaçan tutan tərəf kimdir? Sizdə qaçan tutan tərəf kimdir? Kim dayanır burada? Mən dayanacağım. Bir dəqiqə, bir dəqiqə qoyun ora. Səbircan xanım, Hakov beləyəcək. Tələsmədən. Vəziyyət budur. Start verilir, yəni burada vaxt yoxdur da. Bunlar tam bitənə qədər. Ya da ki, orada yumurta bitdirsə, deməli, yarış dayanır. Hazırıq. Hazırıq. Onda o elə dayanıbsa, sən də gəl dayan bura. Mən buradan 1-2 verəcəm. Beləliklə, 1-2-3 getdik. İki, üç, dörd, beş, altı, yeddi ədəd. Elə sizdə də yeddi ədəddir. Sən ayağın yenə problem elədi, hə, sənə? Hə. Bu kimindir? Bu bizimdir? Yox, yox. Bu onlarınkidir. Dəqiq? Hə, o... Bu kimindir? Bizim. Yəssalam. Stop eləyin, stop eləyin. Neyinirsiniz siz? Gətirmişik də. Yaxşı eləmişsiniz. Yarış bitdi də da. Yarış bitdi. Siz çatdırmadın. Çatdırmadın. Sən niyə qoyun? Onu çatdırma açıq oldu. Ay, qız açıq oldu. Açıq qalan oldu. Açıq oldu. Ona dəyməmişik ki. Bu da yarımçıq sayılır. Onsuz da indi orada bitdi. İki, dörd, altı, səkiz, doqquz ədəd. Orada nə qədərdir? 10. Yəğvızı bulamayın ora. Bir dəqiqə. Nə qədər oldu burada? 2, 3, 10 dənə. O, dəyanı, dəyanı. 7, 3 də bu 10 dənə. Sizdə 9-dur. Biri də yarım çıxdı. 9 sayılır da. 9 sayılır da, bu yarım çıxdı. Nəyini sayım mən? Belə satış olunmur ki. Amma siz nə qədər irəli deyidiniz? Hə. Oğurlamamısınız? Yox, buranın haqqı yox, heç əl vurmamışam. Onlar çox gerideydi, mən anlaya bilmədim. Mən də anlaya bilmədim, çünki bəlkə də fırındaqlar cillərinə doldurub gələ də bilərlər. Yox, yox, yox. Oradan belə gətirirdi, hara qoyurdu ki? Yox, yox, düşdü yerə, Mətanət xanım gördü də. Dedim ki, qoymasın, onu da gətirdim. Ona deymədi. Görsən, qoydu kənara, bir dənə qoydu, onu da biz işlətmədi. Belə, hər şey göz qarşısında 10 ədəd sizdə oldu, 9 ədəd də sizdə oldu. Haradan burada necə uğurradı, gətirdi bunu? Mən nə bilim ki? Mən getdim Aygün. Aygün uğurlamadılar. Yox, mən buradaydım. Aygün də deyək, görməmişəm ki. Yox, görürdüm, buradaydım. Yox da mən buradayım. Bu yumurtaya
Yumurtaya and yan içirsən, o da axırıncı xoddur, yumurtaya and olsun. 2009-cu yıl and içməmir azıqdır. And içməyə vaxta yumurtaya and olsun. Deyəm ki, yığdığımız yumurtalar and olsun. Dəs salam, 9 ədəd sizdə də Aygün və Aytən, 10 ədəd də siz Səbinə ilə bizim Günel qablaşdıra bildirlər. Çox sağ olun, bizim ağ elədim. Yarışımız bitdi. Təşəkkür etmək istəyirəm, bol marta. Oturub orada dayanmasaydım, getmişdim, bir pakofta çox sağ olsunlar ki, bizə bax bu cür şərait oturum, yaradılar. Oturub orada dayanmasaydım, deyir ki, sən gətirmişdin də, mən neyin? Öndə idi, amma bilmirəm bu oyunda nə oldusa, fırıldaqlıq elədilər, neyin edilərsə, bizdən qabağa keçdilər. Onu da görəcəyəm. Amma sağ olsun, Aygün pis yığmırdı, mən komandamın yanın, məndən bir yerdədir deyə mən pis deyə bilmərəm. Çünki onlardan öndə idi, amma Günəliyə Səbinə cibivizə doldurub gətirdiniz, ya neyin edirsə bilmirəm, amma onu da görəcəyim. Səbinə, bəyəndin özümüzün çox yumurta daşımağını, gəldi, paket eləməyini? Məncə biz Aygünlə, Aytənlə gözəl paket elədik. Mən biraz ləng işləyən idim deyə Səbinəyə təbii ki dedim, sən yumurtaları daşı, mən paketliyim. Amma öhdəsindən məncə yetərincə gəldik, bir paketlə biz onlardan üstün olduq. Həqiqətən də fikir verirdim ki, Aytən yenə də cığallıq eləmək istəyirdi. Deyirdi ki, yarım paketimi də sayın mənim, onlar cığallıq elədilər, 10 dənə paket oldu. Amma haqq ədalət zaten öz yerini tapır. Salam qızlar. Salam. Necəsiniz? Sağ olun, yaxşı olasınız. Bir əs Məhtanət xanım gecikib, mən ona görə onu əvəz eləyirəm, danışıram onun yerini. Biz indi bu günləri göbələkdən piroşka hazırlayacağıq. Hazırlama qaydası da ki, adama 200 qram xama götürürük. Bir dənə yumurta, adama 200 qram. Bax, bir əs balaca çayın soda götürürsünüz. Qızlar, bunu çalandan sonra un əlavə eləyirsiniz. Nə qədər un əlavə? Nə qədər un apardı. Ta xəmir əmələ gələnəcək. Aytən, neynirdin orada? Heçnə. Heçnə. Necə yəni heçnə? Mən görmürdüm oradan gələn. Nəyi görürdün? Sən mənim yeməyim, sən mənim xəmirimə duz tökdün. Heçnə tökübürdüm. Sən mənim xəmirimə duz tökmüsən. Yaxşı elədim. Nəyi yaxşı eləmişsən ki? Əcəb elədim. Demədim. Yoxa, nəyi yaxşı eləmişsən? Demədim, bacarana baş qurban. Nəyi bacarana? Bacarana baş qurban, beri keçin. Sən yeməyini tökün bunu mən? Töktüm. Tökün sənin yeməyi və gələ. Onu hərəkət eləyirsən. Əcəb eləyirəm. Mən sən yeməyi belə eləyirəm. Əcəb eləyirəm. Mən sən yeməyi belə eləyirəm. Mən sənin yeməyi belə eləyirəm. Nəyə əcəb eləyirsən? Demədin. Əcəbi belə eləyərlər, ha? Çaşma, bildin? Alvi qalıbı yığışlar. Dedim, nə sənə çaşma mənə? Dedim, alvi qalıbı yığışlar. Dedim, eləyə bilməzsən. Sən heç kimsən burada. Görürəm, eləyəm. Bildin, sən heç kimsən. Görürəm. Sən mənim yeməyimə duz tökə bilməzsən. Öcəb eləyirəm. Demədim, mən özünə başqırmam, mən də bacarım. Dedim də sənə. Mən elə indi gəlb çatmışam. Salam əleyküm, nə baş verir burada? Siz hələ də fikirləşirsiniz ki, bura oyun oynamağa gəlmişsiniz, səhv edirsiniz. Getmək istəyirsinizsə durun, hamınız saxlayın, işinizə çıxın, hamınız bayraq. Belə, bu nə idi o, aptız bir-birinizə? Nə bilim, ay bacı, bilmirəm. Özünü göstərdi də. Bu nədir belə? Mətanət xanım, mən üzrlü hesab edeyim, bu oyun mən oynamayım da olar. Mən çünki çox əsəbiyyəm, mənim əlim qolum titriyir. Sizdən artıqda, mənim yeməyimə duz tökdü, o hansaqla mənim yeməyimə duz tökür? Töküb də onun içindədir də, duz tökür, bəli, bəli, duz tökür. Sən də qarışdırdın? Qarışdırmadım, amma duz əlavə elədi də. Niyə bu oyun elə dayı, amma mənim yeməyimə, məni gözüm çıxdıya salıblar, elə mənim yeməyimə duz tökürlər. Demirdin, akılla gidiyiləm. Aytən,
İnan Allaha bu suyu tökərəm az üstüvə. Xayiş eləyirəm, mənlə sən baş-başa gəlmə ha. Sən də nə demək istəyirsən, yaxşı dayanmışsın. Yəni oynama. Özümü yaxşı hiss eləmirəm də bu oyunu oynamayım, xayiş edirəm. Ay bacı, siz oyun oynamağa gəlmə. Oyun bilsə nədir? Oturub da ortada dayanırıq. Sən mənə top atırsan, mən sənə top atıram. Sən qaçırsan, mən tuturam səni. Oyun budur. Siz yarışırsınız, oynamağa qalsaq, mən onda gələr dünya üzrə birinci yer tutum ki. Yarışmayayım da mən. Çünki cığallıq edirəm. Metanika, mən niyə deyirsən ancaq cığallıq edənlərə də deyin də. O niyə cığallıq edir? Onun cavabını da qaynana verəcək. O məsələlərə, mən xırda-mırda məsələlərə baxıram. Böyük məsələlərə isə Elmira xanım baxır. Yaylıqda Elmira xanım indi gör nə edəcək onu. Pis hiss edirsə, burada dayandırırsan yarışı, bu günlük. Bəli. O sənin ixtiyarındır, get, dincəl, özüvə gəl. Dörd qızdan biri getdi, Günel getdi, üç qız bu mətbəxi davam etdirir. Piraşki bişiririk, biraz gec qatıldım. İşim var idi orada. Bilirəm, danışdım, dedim ki, mətiş biriz. Nə məsələdir, indi nə piraşkisi bişiririk? Bir məlumat verin, aparıcı da bilsin. Göbələk görürəm, deməli göbələkli olacaq, hə, piraşkimiz. Bəli, bəli. Qızlar, mən tanıtı sözümü keçirəm balalarını toyda. Gedin, qoyun soğuducuya. Xəmirlər bizi. Xəmirim yaxşıdır. Belə qoyuram, belə bilinirsən ki, unudur bu belə. Bu soyuducuda qalmalı. Xəmirə xam, niyə? Nə qədər? 20 dəqiqə biriz qalmalı. Ay, nə istəyirsən? Xəmirə xam, xəmirim yaxşıdır. Xəmirim yaxşıdır. Yaxşıdır, yaxşıdır. Hələ bu piraşkilərin dadına keçməzdən öncə, görsünüz ki, Günel yoxdur, belə də bir anlaşılmazlıq oldu. Kim kimi anlamadı, mən onu anlamadım, əvvələ mən də onu anlamadım. Nə baş verdiyi ani surətdə baş verir, çünki mən mətbəx başlayanda girişdə yox idi. Və Tamila xanıma da demişdim ki, bir bağlaçam, sonunda gələcəm də olur ya, o sonunda gəlirsən, konserti oxurursan, çıxıb gedirsən. Mən də dedim ki, sonunda gələrəm, siz işinizə başlayın. Və bir də gördüm, səs gəlir Aytənlə Günel arasında nə baş verdi, anlamadım. Niyə duz tökdün Aytən? Çünki keçən səfərdə o mənə cığallıq eləmişdi. Yəni, bura saxlamışdın da onu? Bəli. Çox akulayam, akulayam deyirdi də. Akulayam deyirdi. Hətta yaylıqları saydıqca, asırdı yaylıqları ora. Bizə yuxarıda deyirdi ki, lazım olmayan söz deyirdi. Heç onun bu həftə deyəsə heç yaylığı yoxdur. Hə, qızlar, bu gün həftənin dördüncü günü də heç Günelin yaylığı yoxdur. Çox təəssüflər ki, bugün belə bir xoşa gəlməz hadisə, biri-birinizə, biriniz soğan atırsınız, biriniz göbələy atırsınız. Bu, biraz efirdə də tamaşaçı üçün... Mən atmadım, birinci o başqa. Sən birinci tuzu sən attın, mən gördüm orada. Elmə xam, onun yaylıqda nə əsəbləşirsiniz? İndi ağzınızın dadı da qaçacaq, onu da heç bilmirik necə pişiriblər. Yəni, onu yaylıqda Elmira xanım Aytənin cavabını verəcək. Yəni, Günel də düz eləmədi, yarışı qoydu, çıxdı, getdi. Bilmirəm, nə baş verdi. Nəyəsə, piraşkiyə keçək, indi görək qızlar necə eləyir. İlk dəfə idi eləyirdin, sən də, sən də. Aytən, sən də piraşkini ilk də, yoxsa piraşki eləmişsən? Eləmişəm, kartoşqayla. Kartoşqayla, bəli. Bizdə isə bugün içlik, göbələk, bizim tarlanın yaşıl noxudu və s. Orada bütün belə deyək də nələr varsa, indi görəcək.
Aygün, bu niyə belə xəmir yumağıdır? Hə? Bu nədir? Nədir? Kamila xam səhə elə öyrətdi. Aytənə başqa cür öyrətdi, eləmi? Aytən heç nəyə qulaq asmış. Aytən? Aygün. Ey Aygün. Aytən yox, bağışdı, yox. Yox, ey Aygün. Görürəm, can. Xəmirdir bütün içi. Əlvə al. Bu ağırlıqda yox, belə şey olar. Bir tərəfi bu qalınlıqda, bir tərəfi də bu nədir? Belə piraşki olmur. Belə piraşki olmur. Elmira xam yaxşı dedi, yumağı oxşur, doğrudan da. Alınmadı səndə. Xəmir kündəsinə. Əlinizə sağlıq. Deyərəm, yaylıqda deyərəm necə idi. Deyirəm, bu istedi adam nə isə sərinləşər? Yəni, çox fərqli idi. Fərqli idi. Çox fərqli idi. Elə bizim tarlanın kamputu da fərqlənir. Qoyursunuz soyuducuya, adamın ürəyinə. Bəh-bəh, sərində sizin ürəyinizi sərinlədəcək. Bugün bütün gün uşaq çəkiliş eləyib istedə. İndi aparım, operatorumuza da təqdim edim və birazdan yaylıq olacaq. Elmira xanım tam fərqli dadlara baxdı. Birinə yumaq dedi, birinin doğrudan da içində bir içilik yox idi. Amma Aytənlə bağlı fikirlərin də mənə də maraqlıdır. Birazdan yaylıqda işləyəcəksiniz. Qızlar, təşəkkür edin Tamila xanıma. Təşəkkür edirəm Tamila xanım. Bugün yaylığı kim qazanacaq? Birazdan görəcəksiniz. Günel yaylıqda iştirak etməyəcək. Bugün də həftənin 4-cü günü. Sabah isə bir qızımız yarışı tərk edəcək. Buyur. Duzlu gəldi mənə. Duzlu gəldi. Sən ödünü mən duzdurmağa aparacağım bu yarışdan sonra. Ödü deyil, duzdurum sən ki, duzdur. Qodan alaram sənin, ha? Sənin o çiğ xamırından ki, yaxşıdır, başına. Səndə də qıraqlar çiğ qalıb, narahat olma. Mən onu elə bişirmişəm, elə bişirmişəm. Mən onu belə də fırlamışam, belə də fırlamışam, belə də fırlamışam. Sən birincisi öz xəmirindən danış, mən heç bunu yeməyəcəm. Bilirsən, niyə yeməyəcəm? Sənə bəyək qazanda dedim ki, o sarı, o kirli dəsmalı qazanın üstünə tutma. Tutmadı. Az mən kör idim. Qırağından tutdum mən. Qırağı? Onun üstü qırağı idi, Aygün. Bəli, qırağı idi. Mən daha sağa sözüm yoxdur. Aytən deyir ki, sən qazanın üstünə çikli dəsmal salmışsan. Xeyr, elə deyildi. Tutmaq istəyirdim sadəcə, dəsmal sadəcə qazanın qıraq hissəsinə bir az toxundu və özünə gələndə isə o qazanı yerə qoymuşdu, toyuq gəldi, başın salıb içindən nəsə götürdü və sonda, bilmirəm, hansısa iştirakçımız idi, oradan qışqırdı ki, toyuq birinci qazan kimindir, toyuq başın salır içinə. Onu demək istəyirəm ki, Aytən, sən özün mənə müqayisə eləmə, mən neynəsəm də təmiz iş gördüm. Bugün göbələ piraşkisi pişirdik. Ən çox Aytənin piraşkisi xoşuma gəlmişdi. Həm duzu yerində, həm xəmri də çox az idi. Ona görə Aygün yeməyini heç bəyənmədim. Nə oldu, sən birinci qoymuşdun, toyuq oradan gəldi, bilmədim, dənlədi, nağardı, getdi. Heç onda demirsən, mənim qazanım belə, mənim qazanım belə. Nə, bir nəfərdə ki, bilməm kim idi, qatırdı ki, birinci qazan kim idi, toyuq yeyir onu. Ona görə dahtda çıxdı. Toyuq orada başın soğanda heç danışmırsan. Kirli qazan, üstündə onun toz yox idi, tük yox idi, başqa bir şey yox idi. Gəl gülüm tər yanıma. Özə ən birinci sən qazanın yanmışdı. Sonra gev qazanımı dəyişdirdi. Mənim qazanım deyil idi yanıma. Sənki idi. Oradakı iminli qazan idi. Mənim qazanım idi yanıma. Mənim qazanım deyil idi. Qəl bilmirəm, əsas oradakı idi. Mən bilirəm ki, Aytən idi. Sən gözlərvi də yuduzdur, bacın sağdır. Sən də yuduzdur, yaxşı. Mən qazanı belə tutmuşamsa, deməli qırağındandır. Üstünü örtməmişəm onun. Yaxşı. Günelin yeməyinə duz tökməyim. Çünki yeməyinə duz tökməyinə haqqı var idi. Çünki Günel çox haqsızlıq eləyirdi. Çox adamın haqqına girirdi. Və lazımsız yerdə təkrarlayamız sözlərdən cavab verirdi. Ona görə də mən icazə vermədim ki, o məndən təkrarlayamız cavab versin və duz tökdüm ki,
deməmişdin ki, ay Günel, bacarırsan elə, bacarana baş qurban, mən də başımı qurban elədim, səni də yola saldım. İçəri daxil olan kimi ilk işlətdiyim söz, cümlə bu oldu. Bir-bir gedirsiniz. Amma bugün Günel burada əyləşməli idi. Bir daha xatırladım, yəni tamaşaçılar da fikir verdilərsə mətbəxtdə Aytənlə anlaşılmazlıq oldu. Elmira xanım da o məsələyə münasibətini bildirəcək. Gördüyünüz kimi bu onun yeməyinə duz atdı və qisasını aldı Aytən. Amma qisasının sonu çox pis oldu, çünki çıxdı getdi. Amma dedi ki, bugünlük yarışı tərk edirəm, sabah qayıdacam. İstəyərdinizmi qayıtsın Günel? Xeyr. Xeyr. Niyə? Neynəmişdi sizə? Uy. Hə? Üçü birdən güclü rəqib idi ona görə. Ha, bəs nə? Güclü rəqib olsaydı məncə oradan. Çox güclü rəqib idi. O sizə çox güclü rəqib idi. Amma bu həftə bir dənə də yarışdı. İndi bu həftə eybi yoxdur, amma onun gördüyü iş başqa idi. Bəli, görür, səliqəli iş görürdü. İşləriniz bugün çox olub, yəni Bolmartda yumurta yarışı oldu ilə Günelin də iştirakı ilə, yenə də Günelin iştirakı ilə komanda şəkilində samanlıqda ikiniz düşmüşdünüz, elə də qucaqladılar, öpüşdülər bir-birləri ilə ki, dedim, aman, necə yaxşı dostlaşdılar, sən demək ki, həyat budur ye, bax. Hazırlıqmışdı. Yox, biz siz nəyə deyirəm, indi bu qızlar yarışır, yox. Həyat budur, burdan görüşürlər, öpüşürlər, ikidən keçən kimi onun arxasınca danışırlar, bax, budur həyat, bəli. Hitlerlə Stalin də müqavilə bağlayanın səhərsi müharibə başladı. Belə. İndi bugün piroşki bişirdiniz, yaxşı elədiniz. Bişirməsəydim, onlar yaxşıydı. Ah, hətta. Yəni, taqsırı öz üzərivə götürdün, son anda qərara gəldin də, Tamila xanımdan özü tərəziyə qoydun, belə nəticəyə gəldin, yoxsa necə? Yox, sadəcə o göstərdi, göstərdiyi kimi eləmişəm, xəmir qalın qalmışdı yenə də. Göstərdiyi kimi də eləməmişsən, axı ki? Eləmişdim, sadəcə o qıraq hissəsini yaxşı eləməmişdim. Eləməmişdi, nəyə görə? Orada adi göbələklər var idi, necə özü göstərdi ki, belə uzun son doğruyun, amma sən onu xırda-xırda doğruyun, özü bizdən çox geri qalmışdın. O göbələk məsələsi deyil, mən xəbirin çiyini ilə danışdım. Ümumiyyətlə, çiy və quruluşca da, qızım, piroşki elə olmur da. Ola bilər, Elmirə xanım, biri elə çıxsın, ikisi elə. Ola bilər. Olur, hətta birinci keləyəndə birinci alınmır, ikinci alınmır, üçüncü də alınır. Olan bir şeydir, xəmirdə. Sən də elə hamısı belə idi, bax, sən piroşkilər. Köntü idi. Olmaz axı elə, onun yemək də olmur axı. Gedib bir mağazadan alanda, bir şirniyyat dükkanından baxırıq hər şeyi, bir götür-qoy eləyirik. Əhrür şeyi almırıq ki. Bu da belədir də, sənə üzərvər gəlmirik, ay gün. Sadəcə istəyirik ki, burada ikinci dəfədir yarışırsan və bu mərhələyə heç gəlib çıxmamışdın, hə? Necənci getmişdin? İkinci. İkinci getməmişdin, ola bilməz. İkinci getmişdim. Yəni, hə, əvvəldən ikincidən, mən dedim, bu necə ikinci, ay sağ ol. Bax, bu üçlüyə qədər, hələ ki, bilmirəm, qız gələcək, gəlməyəcək, indi hələ ki, bura qədər gəlmirsən. İstəmərəm, gedim. Ay, getməyə, qal burada. Sizdən divana durum bağlayım səni, onlar getsin, sən qal burada. Amma biz istəyirik ki, nəsə öyrənəsən, bizə sağ ol deyəsən sonra. Belə, piroşkilərə görə qiymətlər belədir. Aygünə, Səbinə 3 verib, Aytən 2 verib, düz verib. Aytənin qiymətləri Səbinə 5 verib, Aygün 3 verib. Səbinənin qiymətləri də Aygün bugün üçlüyüb hamıya 3 verib, Aytən də 4 verib. Belə, ümumi, yəni bu sizin özünüzün verdiyiniz qiymətlərdir. Mən bugün baş verən prosesə Elmirə xanımın reaksiyasını istəyirəm bilim, ümumiyyətlə onun sözlərini Aytən düz etdi, düz etmədi, Günel yarışı tərk etməklə bizə nə mesaj verdi, bax, hələ də anlaya bilmədim. Buyurun, eşidəsə Elmirə xanım. Çox sağ olun, Mətanət xanım. Yumurta yarışı keçirilib. Orada da komanda şəklində idi. Necə idi? Aytənlə bizim Aygün düşdü, onlar bir qap elə bir ki, 8-1 eləmişdi, 9-1. Günelnə də Səbinə eyni yarışdı, yəni 9 ədəd onlar etdi, Səbinə gil 7, 8 ədəd də siz.
siz 9 dənə eləmişdiniz? Yox, 10 dənə eləmişdilər. 10 dənə, hə, deyirəm, dənəsə 1. Bizdə 9 yarım idi. Bəli, yumurta bitmişdi. Bitmişdi, hə, belə. İki dənəsini sındırmışdılar, biri günel sındırdı, biri də səbətin içində sınıq idi. Xeyr, mən sındırmamışam yumurta. Deyəcək günel. Yəni, eləyə bilməyirsiniz siz də, onlardan əski eləyirsiniz. Bir dənə. Başa düşdüm. Bəs samanda? Samanda günel də mən yarışırdım. Onlar təmiz elədilər, birinci qalib elədilər. Onlar da ümumiyyətlə saman qalmış. Belə. Bu da sizin iki dənə gördüyünüz iş. İndi gəldik sizin mətbəxə. Mən söz tapa bilmirəm, ya Aytəm. Söz tapa bilmirəm sənə deyəm. Sən niyə gətirib duzu o qızın xəmirinə qatırdın? Çünki... Sənin nə haqqın var o xəmiri xarab eləyəsən? Bax, mənə o çatmır. Sən ondan rəqibsən. Başa düşdük. Çalış, yaxşı pişir. Ondan irəli ol. Amma sən gətirib məhsula duz qatıb, nə bilim torpaq qatıb, nə bilim soda qatanda bu bircə günelə ziyan vurmursan. Olan o ortalıqda olan yeməyə ziyan vurursan. Nə haqqın var? Çünki çox yekə danışırdı. Danışsın, sən də yekə danışıydın. Amma sən haqqın yox deyə o məhsulu xarab eləməyə. Elmirə xanım, keçən səfər muncuğu oğradı, cibinə qoydu. Mən dedim ki, mən gördüm də onu. Mən gördüm və dedim Mətanət xanıma ki, belə mənə qayıtdı orada qışqıra-qışqıra ki, əcəb eləmişəm, yaxşı eləmişəm, bacarana baş qurban. Mən də bugün ona bacardım, baş qurbanım elədim. Bugün cavab bacardım. Mən də ona cavab atəşi ilə susturdum və yola saldım. Və o mənə orada artıq hərəkət elədi, mənə oradan soğan atdı və göbələk atdı. Heç elədiyiniz düzgün hərəkət deyil, hələ bir gülürsən də. Çox böyük iş görmüşsən, hələ bir gülürsən də. Görməyin bir də elə şeylər. Çox gözəl rəqabət aparmaq olar burada. Mədəni sürətdə rəqabət aparmaq olar. Bu nə deməkdir? O mədəni sürətdə cavab vermir Elmirə xanım, çünki adama təqriyamət sözlər də deyir. Keçən səfərdə Saroşka yuyulandı, orada mənə artıq sözlər dedi. Mən hələ ondan böyük yolula, mən ona cavab qaytarmadım. Mən ondan böyük yolula, o artıq hələ sözlər deyir adama. Mən onu götürə bilmərəm, mən ona cavab verə bilmərəm. Hələ mənim belə, mənim belə, mənim elə deməkdən deyək. Mən bir də görməyim belə bir şeylər. İndi o qız küsdü. Ona pis təsir elədi o şey. Bax, yaxşı iş görən qızıdır, yaxşı rəqibidir. Amma getir, getdi. Yox, dedi ki, bugünlük. İndi fərz eləyir ki, gəlmədi. Onda nə olacaq? Heç ağlayıb eləmə. Bir də, axırıncı dəfə olsun belə şeylərlə siz mübahisə eləyəsiniz. Bu qədər. Gəldik sizin bişirdiklərinizə. Aygün, o nə idi? Sən and içibsən də ki, heç nə yerində olmamalıdır. Düz deyirəm də, bir dəfə olsun ki, mən deyim ki, hə, afərin Aygün, gör nə qəşəng bir şey eləyibdir. And içibsən də, ya çey olmalıdır, ya əyri olmalıdır, ya qalın olmalıdır, ya içi xəmir, nəsə bir şey olmalıdır, mütləq and içibsən. Bəs bu öyrətdiklərimiz, bilirsən, mən niyə acığım tutur? Bizim əməyimiz hədər gedir. Əməyimiz hədər gedir. Belə çıxır ki, biz şeytan fəhləsiyik. Boş-boşuna öyrədirik, öyrədirik, amma heç nə də öyrətmirik. Nə fəhləsiyik? Şeytan fəhləsi. Ona deyirlər, boş işləyənlərə deyirlər şeytan fəhləsi. Öyrədirik, öyrədirik, sonra məlum olur ki, heç nə də öyrətməmiş. Və salam. Yox, Elmirə xanım, alınması da yenə də... Yaddaşımda qalırsın öyrətdiklər biz. Ay qızım, elə görüm də ki, yaddaşında qaldı ya qalmadı. Birinci dəfə yarışa qatılanda bundan gözəl, alınmasa da bundan yaxşılarını eləyirdim. Amma nədənsə alınmır. Sən fərqinə varsan mı qızım? Cəmi bir dənə ekstra yaylıqda yaylığın olub. İşinə görə Elmirə xanım, hətta güzəşt etməyə bir şey tapmır. Elmirə xanımda o var ki, eybi yoxdur, ay mətəli, bu pis eləyim də öyrənər, o bir dənə yaylıq verib. O da yoxdur, ye. Yəni, mən istəyirəm ki, öyrənsin. Mən istəyirəm ki, o gündə mən təkrar olmasın, sənin öyrənməyin bizim üçün daha yaxşıdır. Nəinki, usta bir qız gəlsin, burada bu işləri görsün, çıxsın, geçsin.
Başa düşdün? Yəni, bu verilişin də məqsədi odur ki, bilməyən şeyləri öyrətmək. Eləyəmirsən, nə qədər çalışırıq, ona görə deyirəm ki, biz şeytan fəhləsiyik. Belə, bu sənin pişirdiyin, ortalığa qoyduğun piraşki. Yedin piraşkiləri? Bir dadına baxdın, qızım. Necə idi? Elmə xam ilə belə bölmürüb. Fikir verdin mi ki, həm quruluşunu qoyduq bir yana, ona içi... Ona görə dedim ki... İçi xəmir idi. Qalın idi deyənə, içi çiçik. Ay, sağ ol, ay, sağ ol. Özdə, bilirsiniz, həddən artıq çiğ qalmışdı. Yenə də desəydim ki, biraz ay, bizə deyirsən. Yox, pişim çiğ qalmışdı, həqiqətən. Nəyə, indi əti də çiğ qalır, biraz qızı da çiğ qalır. İndi bilmirəm niyə, and içib də, mən demişəm. Yaxşı, keçdi yay günlən. Hə, səbinə, kağızın yoxudur, yazaydın içində ki, içində göbələk və noxud var. Qoyaydın içində, mən də biləydim ki, bunun içində nə var, nə olur. Ay, buradan. Nə o gülməli bir şeydir, elədiyini deyirəm də. Biri elə çıxdı, amma bizdən sonra... Mən bilmirəm, mən bil... Sonra böyüdü, dolu idi. Mən deyir, aşıq gördüyünü çağırar. Mən gördüyümü deyirəm. Buydu, olan oydu. Başında silkərsə, niyə? Yo, düzdür, az qoymuşdun. Niyə az qoymuşdun ki, verməmişdilər? Yo, ya yemişdin o göbələkləri? Yeməmişdin. Nəysə, bəyənmədim. Xoşuma gəlmədi. Səndə yaxşı idi, Aytəm. Hərçəndi heç layiq deyilsən onu deməyə, amma... Qəşəng. Nə varıdırsa onu deməliyəm. Yaxşı pişirmişdin, xəmirin də yaxşı idi, içi də yaxşı idi, xoşuma gəldi. Yox, sağ olun, birinci ağladım, sonra güldürürsünüz, təşəkkür edirəm. Biz belə, beş gəlin də, konsertdir, konsertdir. Yəni, iş görəndə biraz diqqətli olun, biraz baxın, görün. Ən azından burada heç olmasa bir 10 nəfər görür sizin əl qabiliyyətinizi. Özünüzə gərək onu sığışdırmayasınız ki, mənim əl qabiliyyətimə lağ eləyirlər. Belə, bu da sizin bugün gördüyünüz işlər. Bugün yaylıq. Sənlik deyil o, mən bir əlif etdik etmək. Mən o yaylığı sənə verməyəm, elədiyin hərəkətə görə. Hətta olanı da geri götürə bilərdim. Amma Günel də onu elədiyinə görə bu dəfə keçirəm. Gəl götür. İndi belə eləyim də, Aygün. Elə elə. Bugünkü bu qədər qızlar. Təbrik edirik. Çox sağ ol. Sağ ol, Əlinə göndər. Deməli belə. Lazım deyil onu sağ ol. Əlavəniz var. Qalsın əlində. Çox sağ ol, İmrə xan. Mən isə əlavə etmək istəyirəm. Nəyə? Aygün bu dəqiqə beynində nə Aytəni düşünür, nə Səbinəni. Bircə yalvarır ki, Günel qayıtmasın. Pardon, neydi? Günel qayıtmasın. Olsa qayıtmayacaq. Ona görə ki, Günel qayıtmasa, bu qızın növbəti mərhələyə keçmə şansı, hətta elə boş, yaylıqsız keçmə şansı yaranır. Əlvida mərasimi. Yəni, qızın bəxti gör, necə gətirir ki? Yaylıq almaya, üçlüyə, yarın finala düşmək. Yox, əgər qayıtsa belə, Elmirə xanım, heç Günelin də yaylığı yoxdur. Olmalıydı. Bugün Günel burada olsaydı, almalıydı. Nə bilirdiniz, piraşkini yaxşı pişirəcək? Çünki xamiri çox gözəl eləmişdi. Amma iki tapşırığı da var idi axı, o da düzdür, alma... Aaa, Günel çox şey itirdin, yəni bugün yaylığı almalıydın. Nəysə, sən git, heç nə, kağız götürürsən belə,
Rax tibi dox, tibi dox edirsən, üç dəfə də tüpürsən, atırsan, yaxşı. Məsələn, tamına lazım, o lazım deyil mənim. Çıxaram, Allah canınızı sayləsin, çıxmaram da ki, Allah günün canını sayləsin. Allah hamımızın canını sağ eləsin ki, canımız sağlam olanda hər bir iş görürük. Hər bir iş. Öyrən, qızım, öyrən, öyrən, öyrən. Və salam. Nə qədər, bax, sənin əlinə düşməyəcək. Nə aşbaz, nə əliş müəllimi, nə bilim, nəsə bir şey öyrədən. Müxtəlif yerlərə aparırlar, müxtəlif cür aşbazlar görürsünüz. Onlardan müxtəlif reseptləri düşməyəcək əlinə bir də. İstifadə elə. Yer demişkən, Elmirə xanım yaxşı elə yadıma saldı. İlk dəfədir ki, İsmayılında olmuşam, amma mən heç vaxt Lahıca getməmişəm. Lahıca getməyə hazırlaşırıq. Gözləyin bizi. Mənim orada çox maraqlı belə də ideyalarım var. İnşallah həyata keçirəcəm. Beləliklə, 5 gəlin komandası bu dəfə Lahıcda olacaq. Gözləyin bizi. Hələlik buradayıq, sabah biri gün, ertəsi gün, iki gün hələ istirahət var və bazar ertəsi də verilişimizi davam etdirəcəyik. Hələ ki, sabah, cümə günü görək Günelin qayıtması və yaxud da qayıtmaması nələr olacaq, hamısını görəcəksiniz. Özünüzdə müğayət olun, öpürəm hamınızı.